Gəncəli futbolçu Tural Rzayev əməliyyat olunmalıdır. Yarım müdafiəçi bunun üçün xaricə yollanmağı düşünür. Amma koronavirus pandemiyası ilə bağlı ölkədən çıxışın çətinləşməsi Rzayevi gözləmə mövqeyi tutmağa məcbur edib. Zədə aldığım müddətdən qısa bir zaman sonra əməliyyat olsaydım, artıq belə deyim, reabilitasiyamı belə tamamlamışdım bu müddət ərzində, amma pandemiyaya qədər belə bir çətin bir vəziyyət yarandı məndə. Futbolçu Zədənin mart ayında yeni müqavilə bağladığı Gürcüstanın 1-ci divizyonunda çıxış edən Mirani klubun sıralarında olarkən alıb. Gənc yarım müdafiəçinin məşqlərin birində dizi burxulub. Tibbi personalın rəyindən sonra Turalın aldığı xəsarətin ağır olduğu müəyyənləşib və bu məqam əməliyyatı qaçılmaz edib. Zədəmin mahiyyətinin ciddi olmağı, yalnız əməliyyatla yenidən futbola qayıda biləcəyim üçün məcbur gözləmə oldum və bu 6 ay mənim üçün böyük bir vaxt itkisi oldu. Amma avqustun əvvəllərindən charter uçuşları bərpa olunduğu üçün yenidən ölkə xaricində üz tutmağı planlaşdırıram və artıq həkimlə danışmışam. İnşallah yenidən qeyri-adi bir vəziyyət yaranmazsa sentyabr ayının ortalarında artıq ölkə xaricində əməliyyat üçün gedəcəyim. Zədəsinə görə Mirani də rəsmi debüt edə bilməyən orta xətt oyunçusu yalnız yoxlama görüşlərində meydana çıxıb. Qarşılıqlı razılıq əsasında müqaviləsinə xitam verilən Rzayev buna görə klubdan kompensasiya və əməliyyat üçün nəzərdə tutulan məbləğ alıb. Turalın əməliyyatı Ukraynada olmalıdır. Pandemiya ilə əlaqədar 6 ay itirmişəm və əməliyyatdan sonra mənə bir 6 ay daha lazımdır ki, yenidən komanda ilə birlikdə, komanda məşqlərinə qoşula bilim. Yəni, zədələr qaçılmazdır, peşkə idmanda həmişə zədələr olur və zədələr qaçılmazdır. Amma çalışacağım ki, daha güclü geri dönüm və daha geri döndükdən qısa zaman sonra özümə yeni klub tapım. Hələlik əməliyyat oluna bilməyən futbolçu ötən müddətdə pasiv qalmayıb. Yüngül təmrinləri yerinə yetirməklə əzəlləri qorumağa çalışıb. Bu zaman ərzində həkimlərlə hər zaman əlaqədə edim və həkimlərin verdiyi tapşırıqlara əsasən məşqlərimi davam etdirmişəm. Demək olar 6 ay ərzində hər zaman, hər gün məşqlərimi davam etdirmişəm və əsasən velosiped və ayağımı gücləndirən, ayaq əzəllərimi gücləndirən hərəkətlər edirəm. Çünki nə qədər ayaq əzəllərim güclü olsa, bir o qədər əməliyyatdan sonra sağalmam daha sürətli olacaq. Kəpəzin Premier Liqada mübarizə apardığı vaxtlarda oyunu ilə tanınmağa başlayan Gəncə futbol məktəbinin yetirməsi müəyyən dövr ərzində Litvanın Yonova klubunda şərəfin qoruyub.